Bismillahirrahmanirrahim ve bihi nesta'in ve huvel muvaffiku vel mu'in. Ateistlerin şüphelerinden biri budur ki, nətər ola bilər bir insan, bir ateist tutaq ki, cürbəcür ixtiralar eləsin, bəşəriyyətə xidmət eləsin, xeyriyyə fondu yaratsın, nə bilim xəstələrin müalicəsi üçün pullar xərcləsin. Uşaq evi tikdirsin, xəstəxana tikdirsin və bu cürə cəmiyyətə xeyir olan işlər görsün və sonda isə getsin cəhənnəmə. Yəni Allah bunu aparsın cəhənnəmə. Bir tərəfdən də tutaq ki, bir dənə mömin çəkilsin evin bir küncünə, ibadət eləsin və o görülən işlərdən heç onun xəbəri yoxdur. Sonda isə bu getsin cənnətə. Yəni o ki, cəmiyyətdə insanlara xeyir verib, onun axırı cəhənnəm. O ki, insanlara heç cürə xeyir verməyib, ancaq Allaha ibadət eləyib, günahdan uzaqlaşıb, bunun yeri cənnət. Bu nətər ola bilər? Kafirlər, yəni ümumiyyətlə Allah Taalanı qəbul eləməyən insanlar və belə deyək də, dindən, əqidədən uzaq düşən insanlar. Yəni istər Allahı qəbul eləməsi, misal üçün kafir olsun, bütpərəst olsun və yaxud da dindən məlumatı olmasın. Bu cürə insanlar iki cürədirlər. Bir qrup insanlar var ki, bunlar cahil olublar və əvvəlki dövrlərdə də, İslamdan əvvəlki dövrlərdə də var idi bu insanlardan. Bunlar cahil olublar. Bunlara xəbər çatdırılmayıb, bunlar xəbərdar olmayıblar, haqq yolunu tapa bilməyiblər. Heç cürə bir yol olmamışdır ki, bunlar haqq həqiqətə çatsınlar və heç inatkarlıqları da olmamışdır. Cəmiyyətdə necə insanlar tutaq ki, yaşayıblar, bunlar da elə yaşayıblar. Baxmayaraq ki, bu cürə kafirlər cənnətə daxil olmayacaq, ancaq Allah Teala onların gördüyü yaxşı işləri əvəzsiz qoymayacaq. Tövbə surəsinin 120-ci ayəsində Allah Teala buyurur: İnnallaha la yudiu əcral muhsinin. Allah Teala ehsan edənlərin, yaxşı iş görənlərin əcrini zayi etməz. Yusuf surəsinin 90-cı ayəsində, Hud surəsinin 115-ci ayəsində Allah Teala buyurur: Fə innallaha la yudiu əcral muhsinin. Ki mənası da elə həmin mənadır. Yəni Allah Teala ehsan edənlərin, yaxşı iş görənlərin əcrini zayi etməz. Yusuf surəsinin 56-cı ayəsində buyurur ki: "Və lə nudiu əcrəl muhsinin." Biz heç bir ehsan və yaxşı əməli salih, yaxşı iş görənlərin demək əcrini zayi etmərik. Və bundan başqa da ayələr çoxdur ki, yaxşı iş görənlərin demək ki, muzdu aradan getmir. Və bu ayələrdə də möminlərdən söhbət getmir ki, təkcə bu möminlərə aid olsun. Xeyr, ümumiyyətlə cəmiyyətdə hər kəs yaxşı iş görürsə, Allah da buyurur ki, biz onun əvəzini veririk. Və bu əvəz vermək də ən azı budur ki, onun əzabından azalır. Yəni, ən azı budur ki, həmin şəxsin, kafir şəxsin, ateistin əzabından azala bilər. Bu, ən azı demək ki, yəni o əməlinin nəticəsini belə görə bilər. Həzrət Rəsulullah s.ə.v. Ədi bin Hatəmə dedi ki, yəni Hatəm özü tarixdə çox səxavətli bir insan olub, çox insanlara yaxşılıq eləyib, həmişə onun ehsan süfrəsi açıq olub, səxavətli bir insan olubdur. O qədər səxavətli insan olubdur ki, səxavətdə misala çevrilibdir. Yəni kim səxavətdə misal çəkmək istəyir, deyir Hatəm Tayinin səxavəti. Ona görə Həzrət Rəsulullah onun oğlu Ədiyə dedi ki, "Dufi anabikal azabu şadid bi sikhai nafsi." Deyir ki, sənin atandan o səxavətli olduğuna görə Allah Taala'nın şiddətli əzabı dəf oldu. Səfinətül Bihar kitabında 4-cü cilddə 101-ci səhifədə gəlmişdir bu hədis. Yəni kafir cənnətə də daxil olmazsa, heç olmasa əzabından azalmaqla bu cürə kafirlərdə, yəni belə kafirlər, yəni belə bir şəraitdə yaşamış, heç cürə xəbəri olmamışdır, inatkarlıq eləməmişdir, qəsdən inkar eləməmişdir. Bu cürə insanlara Allah Taala əvəzin verər. Əlbəttə dedi ki, əvəz vermək də o demək deyil ki, cənnətdə yer versin. Xeyr, ən azı budur ki, cəhənnəm əzabı yüngülləşdirər. Nisa surəsinin 97-98-ci ayəsində Allah Taala buyurur: "İnnəlləzîne təvəffəhumul mələikətu zalimi ənfusihim."
Həqiqətən o şəxslər ki, onlar özlərinə zülm etmişlər, mələklər onları canlarını alarkən qalu fi məkuntu. Mələklər onlara deyər ki, siz hardaydınız? Qalu kunnə müstəzəfinə filərd. Onlar deyərlər ki, biz demək yer üzündə çox çətin bir vəziyyətdə saxladılmışdıq. Yəni belə bir vəziyyətdə mühitə düşmüşdük ki, heç cürə gedib haqqı tapmaq imkanımız yox idi. Bizim imkanlarımız əlimizdən alınmışdı. Qalu ələm təkun ardullahi vəsiətən fətuhəciru fiha. Allahın mələkləri onlara deyər ki, bəs Allahın yer kürəsi, yer üzü geniş deyildimi siz gedib hicrət edəsiniz, başqa yerdə yaşayasınız? Fəuləyki məvahum cəhənnəm və səhət məsirə, onların yeri cəhənnəmdir və nə pis qərargahdır ora. Bu ayədə demək, Allah təala bir qrup insanların yerini cəhənnəm hesab edir və onlar ki, özlərinə zülm eləyiblər, günaha quruşanıblar, günaha batıblar, belə deyəkdə, yəni tutaq ki, ateist kimi yaşayıblar. 98-ci ayədə isə Allah təala bir istisna halı bəyan edir. İlləl mustadafinə. O imkanları əlindən alınmış və zəif içində, zəifli içində saxladılmış şəxsləri ki, minə rical və nisə və əlvildən, kişilərdən, qadınlardan və uşaqlardan o şəxsləri ki, lə yəstəti'una xilətən və lə yəhtəduna səbilə. Yəni, bunların heç bir çıxış yolu olmamışdır və heç bir hidayət yolunu tapa bilməmişlər. Bu cürə insanlar hətta küfürləndə, demək dünyadan getsələr, fəuləyka əsəllahu ən yəfu ənhum. Deyir ki, küfürlə dünyadan getsələr, yəni qəsdən gəlib inkar eləməkdən söhbət getmir. Yəni hidayət olmadan dünyadan gedərsə, fəuləyka əsəllahu ən yəfu ənhum. Onlar ümid ki, var ki, Allah onları bağışlasın, əff eləsin. Və kənəllahu əfu vən qafura və Allah Teala əff edən və qafurdur. Bu ayədə də bir qrup insanların barəsində danışır və deyir ki, onlar baxmayaraq ki, belə deyək də, dindən xəbərsiz, Allahdan xəbərsiz yaşamışlar və dünyadan getmişlər. Bunları Allah Teala o yol tapmadıqları üçün, onlar heç bir yol tapmadıqları üçün, yəni cahil olduqları üçün ümid var ki, Allah onları bağışlasın və öz rəhmətini onların halına şamil eləsin. İndiyə qədər dediklərimizdə bunu demək istəyirik ki, bir qrup küfr içində yaşayan insanlar var ki, belədirlər. Yəni, heç cürə xəbərləri yoxdur. Əgər bu ateistlər ki, deyir, bir ateist gəlir, misal üçün nə isə ixtira eləyir, bəşəriyyətə xeyir verir, xeyriyyə işləri görür. Əgər ateist bu cürə ateistlərdəndirsə, yəni onun hidayət olmağa heç bir yolu olmamışdırsa, burada kim deyir ki, bu demək bunun gördüyü xeyir işlər, xeyriyyə işlər əvəzsiz qalacaq. Burada heç kəs bunu iddia eləmir. Əgər həqiqətən cahildirsə və bilməyibsə, tapa bilməyibsə, o yola gəlib çıxa bilməyibsə, bunu heç kəs demir ki, bunun gördüyü işlər əvəzsiz qalacaq. İndi əvəzi nə olacaq? Bu Allahın əlindədir. Bunu biz deyənmərik ki, bəli, bunun bu işinə görə Allah bunu filan şey verəcək. Xeyr. Əməllərin əvəzini vermək Allahın əlindədir. Eləcə də elə möminlər özləri də dəqiq bilmirlər ki, hansı əməlimin tutaq ki, axirətdə dərəcəsi əvəzi nədir, cənnətdə nə verəcəklər. Ümumi bilir ki, imanın nəticəsi nədir, küfrün nəticəsi nədir. Ancaq belə deyək də, yəni qısa formada desək, əgər cahil olubsa, əgər heç bir yol tapa bilməyən kafir və ateist olubsa, bunun gördüyü xeyir işlər əvəzsiz qalmayacaq və ən azı budur ki, cəhənnəm əzabısı yüngül olacaq və yaxud da cəhənnəmə getməyəcək. Bu, ən azı budur. İkinci ateistlər və o, belə deyək də, xeyriyyə işi ilə məşğul olan ancaq ateistliyində qalan insanlar inatkarlıq üzündən ateistlikdə qalıb və Allahı yaxud da etiqadı məsələləri, axirəti yaxud cəhənnəmi, cənnəti və bu cür hesab kitabı inkar edən insanlardır. Burada artıq cahillik yeri deyil. Bura artıq insan bilir və bilərəkdən inkar edir.
Cahil insanların vəziyyətini dedik ki, onlar necə olacaq? İndi keçək bu birisi, ikinci qismə. Yəni, bilərəkdən, inatkarlıq üzündən ateist olan insanlar, yəni Allahın varlığını inkar edən, yaxud dini etiqadı inkar edən və eləcə də ümumiyyətlə etiqada aid nə varsa bunları inkar edən insanları ki, xeyrxahlıq üzündən bəşəriyyətə xidmət edirlər. Baxın, bunların gördüyü işlərə nə deyək? Əvvələn bunu deyək ki, niyyətin çox təsiri var. Yəni, biz burada baxıb görməliyik ki, bu ateist ki, cəmiyyətə bu qədər tutaq ki, nə bilim, xəstələrə kömək eləyib, müalicəsinə kömək eləyib, xeyriyə fondu yaradı və bu cürə işlər görübdü, bəşəriyyətə xeyir olan işlər görübdü. Bunu nə məqsədə görürdü? Bu niyyət məsələsi çox mühümdür. Bir dəfə budur ki, bir şəxs bıçağı götürür, bir şəxsin boynuna ilişmiş, boynuna keçmiş, ipi kəsmək məqsədi ilə bıçağı ona uzadır. Bu xeyrxahlı üzündən görür və bunu hamı mədh eləyəcək, hamı bunu tərifləyəcək, afərin deyəcək. Bir dəfə də budur ki, bıçağı demək boynuna uzadır bir şəxsin ki, onun başını kəssin. Burada artıq hamı onu danlayacaq və bunun üçün cəza tətbiq görəcəklər, tədbiri görəcəklər. Bu nəyə göstərir? Bu onu göstərir ki, niyyət mühümdür. Yəni, cəmaat baxıb görür ki, bu nə niyyətə, nə məqsədə eləyirsə bunu, o məqsədə uyğunda hərəkət eləyirlər. İndi gəlin, bu ateistlər ki, inatkarlıq üzündən Allah inkar eləyiblər və eyni zamanda yaxşı işlər görüblər. Bunlar bu yaxşı işi nə məqsədə eləyiblər? Baxın, birinci hal budur ki, bunlar bu yaxşı işləri elə əbəs yerə, yəni boş-boşuna, bekar qalmasınlar deyə, necə gəldi əməl eləyiblər. Bu halda bunlar Allahdan əcr tələb eləyə bilməz ki, yəni bu günləri ateist əgər o xeyriyyəçi ateistlərin gördüyü işlərdə məqsədlərini elə belə əbəs iş, boş mənasız hesab edirlərsə, bunların bu şübhəsinin ki, deyirlər ki, nə üçün bu axırda cəhənnəmə gedəcək, bu şübhəsinin yeri yoxdur. Nə üçün? Çünki onun savab tələb etmək məqsədi yoxdur. Ümumiyyətlə, savab tələb eləyə bilməz. Gördüyü işin əvəzini tələb eləyə bilməz. Nə üçün? Çünki bu, Allah üçün əməl eləməyib axı. Xeyriyyə məqsədini əməl eləməyib. Elə-belə necə gəldi əməl eləyib. Əbəs yerə əməl eləyib. Bunu bizim ağlımız da dərk eləyir. Baxın, bir dəfə budur ki, bir şəxs gəlir, tutaq ki, bir nəfərə pul verir və sabahsı üçün gəlib tələb eləyir. Burada pul verdiyi pulu tələb eləyir, haqqın tələb eləyir. Deyir, mən zəhmət çəkmişəm, bu pulu sənə verdim, mən pulumu qaytar. Bir dəfə də budur ki, gətirir pulu tökür dənizə, pulun tökür dəryaya, sonra gəlir yapışır bu yazığın yaxasından ki, sən mənim pulumu ver. İndi bu şəxs deyə bilər ki, qardaş, sən pulu mənə verməmsən ki, sən pulu elə belə əbəs yerə, elə belə boş yerə, mənasız yerə aparıb tökmüsən dənizə. Sən pulu mənə versəydin, məndən tələb eləyərdin. İndi bir ateist bu xeyriyyə işləri əgər əbəs yerə görürsə, yəni mənasız və tam məqsədsiz şəkildə eləyirsə, bunu Allahdan savab tələb eləyənməz ki, Allahdan muz tələb eləyənməz ki, Allahdan əvəz tələb eləyənməz ki, axı Allah üçün qürbətən ilə Allah, Allah naminə, Allahın xatirinə, Allah xatirinə bu işi görsəydi, onda Allahdan savab gözləyərdi. Bu bir, demək, əbəs və mənasız yerə məqsədə yerinə yetiribsə, bunun Allahdan tələb etmək məqsəd mənası yoxdur və tələb eləyə bilməz, haqqı yoxdur. Necə ki, o misalı çəkdim. Dənizə, pulu dənizə tökmək, yaxud da bir şəxsə vermək. İkincisi budur ki, bu əməl eləyib və məqsədi də olub. Məqsədi nədir? Məqsədi olub elə ancaq bu dünyada ki, bu dünyada hər nə varsa ona çatsın. Nə bilim, canının sağlığı, uzun ömürlük, yaxud da cəmiyyətdə böyük adsan, belə şeylər olubsa, Allah Teala bunu əvəzsiz qoymur ki, Hud surəsinin 15 və 16-cı ayəsində Allah Teala buyurur, Mən kənə yuridul xəyətə dünyə. Hər şəxs gördüyü işlərdə, mən kənə, hər şəxs, mümin, müsəlman, kafir, fərqi yoxdur. Möminə də aiddir bu. Hər şəxs gördüyü işlərdə yalnız bu dünyanı istəyərsə,
və ziynətəha və bu dünyanın bərbəzəyini, ziynətini, adını, şöhrətini, məqamını istəyərsə, nüvəffi iləyhim əmələhum fiha və hum fiha ləyib xasun. Biz onların əməllərini vəfa eləyərik. Yəni, bu dünyada istədiyin hər nə istəyirsə, onu ona verərik, təhvil verərik. Ulaik əllədinə ləysə ləhum fil axirəti illənlər, deyir, bu cür insanlar üçün axirətdə heç nə yoxdur. Əlbəttə, bir dənə şey var, o cəhənnəm odudur. Nə üçün heç nə yoxdur? Çünki axirət üçün əməl eləməyib axı. Bu dünya üçün əməl eləyib, Allah da deyir ki, bu dünya üçün əməl eləyibsən, bu dünyada sənə verirəm. Və həbitə mə sənəu fihə. Burada gördüyü əməllər axirətdə aradan gedəcək. Və bətulun mə kənu yəməlun. Və gördüyü işlər də batil hesab edilir. Yəni, axirətdə batil hesab edilir. Demək, bu ateistlər, bu dinsizlər, əgər bu dünya üçün görüblərsə bu işi, yəni bu xeyir işləri bu dünya üçün görüblərsə, burada Allah da deyir ki, əvəzin verirəm və bu dünya üçün də görəndə yenə də axirətdə bunun cənnət iddiasında olması boş yerədir, mənasızdır. Çünki cənnət üçün görməyib axı bu işi. Bu iş əgər cənnət üçün görülsəydi, bunu mədh eləyəcəkdilər və cənnətdə yer verəcəkdilər. Cənnət üçün görməyibdir, tamam başqa məqsədə görübdür, səhv niyyətə görübdür. Necə ki, bir şəxsi əgər o xəncərini, bıçağını uzadıb, başqa bir şəxsin boğazından ipi açmaq deyil, onun başını kəsmək olarsa, bu halda insanlar ona heç vaxt deməz ki, şimdi bu bıçağı uzadıb da, bu xəncəri uzadıb da bunun boğazına, inşallah ki, bunun niyyəti xeyirdir. Xeyir, belə bir şey yoxdur. Əgər niyyəti onun başını kəsməkdirsə, bunu başqa yerə yozmaq olmaz. Burada da Allah da deyir ki, hər şəxsin niyyəti bu dünyadırsa və bu dünyada nələrəsə çatmaqdırsa, axirətdə biz ona heç nə verməyəcəyik. Üçüncü budur ki, demək birinci oldu, əbəs yerə əməl eləmək, boş yerə əməl eləmək, yəni məqsədsiz və niyyətsiz. Məqsədsiz və niyyətsiz bir şəxs gəlir, demək ki, bu cürə işləri görür. Bir, ikincisi, ikinci budur ki, dünya üçün əməl eləsin. Dünya üçün əməl eləyəndə, Allah da deyir, dünya üçün əməl eləyəni verirəm, dünyada verirəm, axirətdə heç olmayacaq. Üçüncüsü də budur ki, bu şəxs gəlsin Allah üçün əməl eləsin, yəni Allaha xatir əməl eləsin. Əgər etiqadı varsa Allaha, fərqi yoxdur, etiqadı varsa Allah da deyir, mən üçün əməl eləyirsən, əvəzin verəcəm, həm bu dünyada, həm də axirətdə. Əgər etiqadı yoxdursa, etiqadı yoxdursa, bəs bu, etiqadı olmadığı bir varlıqdan necə cənnət tələb eləyə bilər? Yəni, bir tərəfdən deyir ki, sanki deyir, var, bir tərəfdən də deyir ki, yoxdur. Bu, eyni ilə o deməkdir ki, bir tərəfdən deyir, yoxdur, çünki mən ateistəm, bunu qəbul eləmirəm. İkinci bir tərəfdən də deyir, bu yox olan varlıq gərək ateistin bu əməlinin əvəzini versin. Yəni, demək istəyir ki, bir tərəfdən deyir, həm deyir var, həm də yoxdur. Deyir, yoxdur, mən ateistəm, qəbul eləmirəm. Sonra da deyir ki, bu yox olan, yox olan bir şey, yəni var olmayan bir şey, gərək bu ateistin muzdunu, savabını versin ki, bu da mümkünsüz bir işdir. İndi bunlar nə deyirlər? Bunlar deyirlər, hər halda indi bu ateist bu xeyir işi görüb də cəmiyyətə xeyir verib. Cəmiyyətə xeyir verib. Bunun bu xeyrinin müqabilində cəhənnəmə getməyi məsləhət deyil, ədalətsizlikdir. Yaxşı, biz soruşuruq. Bu ədalət deyəndə kimin ədalətindən danışırsan? Allahın ədalətindən danışırsan, əgər buna etiqadın varsa, bəs niyə Allahı inkar eləyirsən? Nə üçün Allahı inkar eləyirsən? Kim ədalətsizlik eləyir? Allah ədalətsizlik eləyir? Ya başqa bir şəxs? Əgər Allah ədalətsizlik eləyirsə, bəs bir tərəfdən axı inkar eləyirsən, sonra da deyirsən ki, bu demək ədalətsizdir. Elə bu məsələni fırladaq sənin özüvə, ateist, sənin özüvə bir sual verək. Bir şəxs ömrü boyu millətinə, xalqına, cəmiyyətinə xidmət eləyir. Sənin saydığın şeylərdən, nə bilim, xeyriyyə mərkəzləridir, xeyriyyə fondudur, əlsiz ayaqlılara, əl tutmaqdır və s. Bu cürə işləri görür və eyni zamanda, yəni bu cürə işləri görməklə yanaşı,
görməklə yanaşı, bu millətinə, vətəninə, öz cəmiyyətinə xəyanət eləyir. Yəni günbəgün həm xəyanət eləyir, həm də bu işləri görür. Mənim sualım var, bizim bir Allaha inanan bir şəxs kimi sualımız var. Siz ateistlər bu cürə insanların gördüyü, zəhmət çəkib gördüyü bu işləri necə dəyərləndirirsiniz? Baxın, bir tərəfdən günbəgün xeyir verir, eyni zamanda başqa bir tərəfdən həmin cəmiyyətə, həmin millətə xəyanət eləyir. Bu xəyanəti ilə yanaşı gördüyü işlərə görə bunu mədh eləyəcəksiniz, tərifləyəcəksiniz, buna əhsən deyəcəksiniz. Ya deyəcəksiniz ki, gördüyü işlər bir yenə, bunlar geçsin kənara, bu əsas öz xalqına, millətinə, cəmiyyətinə xəyanət eləyir və bunu bu xəyanətinə görə gördüyü işlərin heç birisinin dəyəri yoxdur. Hansını eləyəcəksiniz? Baxın, iki dənə yol var burada, iki dənə yol var. Biri budur ki, təkrar eləyirəm, biri budur ki, bunun cəmiyyətə verdiyi xeyir işlərlə yanaşı, hər gün xəyanəti var. Hər gün, hər gün bu adam xəyanət eləyir millətinə. Burada bunu ya mədh eləməlisən, ikinci də budur ki, deyirsən ki, heç cürə, yəni bunun gördüyü bu xeyir işlərə sən heç cürə dəyər vermirsən, deyirsən ki, xeyir, bu nə qədər yaxşı işlər də görsə, nə qədər bəşəriyyətə, cəmiyyətə, bizim bu cəmiyyətə, millətə xeyir iş görsə də, bunun bu xəyanətinə görə məzəmmət olunur, pislənilir və bunun heç bir dəyəri yoxdur. Bu iki yoldan hansını seçirsiniz siz? Bir şəxsi ki, Allah Taalanı qəbul eləmir, bu boyda kainatın, yaradılışın sahibini qəbul eləmir. Sonra gəlib xeyir iş görür və deyir ki, mən xeyir işləri görürəm. Bu, yaradılışın sahibinə qarşı çıxmaq və ağılsızlıqdır. Ona görə də, əgər Allah Taala bunun bütün yaxşı işləri ilə yanaşı cəhənnəmə də aparsa, yenə də yeri var. Necə ki, siz, əgər vicdanınız olsa, var gücü ilə millətinə, xalqına xidmət eləyib, ancaq bir tərəfdən də xəyanət elədiyinə görə öz ağlınızla, öz düşüncənizlə o şəxsi cəzalandırırsınız və ona dəyər vermirsiniz. İndi bunlar burada iddia eləyirlər ki, deyir Allahın varlığı ilə, yoxluğu ilə, deyir mən bu məqamda deyiləm ki, gələm onu inkar eləyəm ya onu isbat eləyəm. Mən bundan danışmıram. Mənim deyir məqsədim budur ki, sualım budur ki, bu şəxs ki öz-özlüyündə bu işi görüb, bu xeyir işləri görüb. İndi Allah bir Allah kimi deyir ki, yəni bu müsəlmanların əqidəsində ki, bu Allah ki var, bu var olan Allah bir Allah kimi ateistin gördüyü bu xeyir işləri dəyərləndirməlidir ya dəyərləndirməməlidir? Bunun da cavabını biz dedik. Dedik, əgər cəmiyyətdə xeyir iş, əgər bu birinci qisim kafirlərdəndirsə, ateistlərdəndirsə, cahil olubsa və cahil cəmiyyətdə yaşayıbsə, heç cürə hidayət yolunu tapa bilməyibsə, baxmayaraq ki, ateist olub. Bəli, Allah da bunun əvəzini verəcək. Yox, əgər inatkarlıq eləyibsə və inatkarlıq da eləyəndə, əgər boş yerə, əbəs yerə əməl eləyibsə, heç insanlar özləri buna dəyər vermir. O ki, qaldı Allah gəlsin, dəyər versin. Yox, bu dünya üçün əməl eləyibsə, buna da deyirik ki, bəli, Allah da Allah bu dünya üçün əməl etdiyinə görə də ona əvəz verər. Əlbəttə bu dünyada Allah da Allah Quran-ı Kerimdə buyurur, Hud surəsinin 15-16-cı ayəsində buyurur ki, biz onu oxuduq. Buyurur ki, onlar üçün ancaq bu dünyada verəcək ahirətdə cəhənnəm əzabından başqa bir şey yoxdur. Mən xahiş eləyirəm ki, ateistlərin şübhələrini, gündəmdə olan şübhələrini, yəni bu günləri hal-hazırda nə kimi şübhələr irəli sürülür, onlar nə danışırlar, nə deyirlər. Facebookda onların səhifələri var, mən həmin səhifəyə baxıram. Yəni orada onlara cavab veriləsi bir şey görmürük. Nə üçün? Çünki baxıb görsən, məsələn, bir şəxsin rəftarını məsxərə eləyirlər, lağa qoyurlar. Ateisti, bax bu şübhə, demək, irəli sürüldü, şübhəyə cavab verildi.
Belə olsa cavab verirlər. Yoxsa məsələn bir şəxsin rəftarını məsxərə eləyir, gülür, lağa qoyur. Bunlar heç bir cavab cahil insanın bu da hərəkətlərinə heç cavab verilməsə yaxşıdır. Ona görə də gündəmdə olan şübhələrini bizə yazın. İndi bir dənə də şübhə bizim əlimizdə var. Şübhə budur ki, deyirlər ki, əgər Allah Taala bilirdisə ki, kimlər cəhənnəmə gedəcək, onları nə üçün yaradırdı? İnşallah biz bu şübhəyə də cavab verəcəyik. Mən sizinlə sağollaşıram. Dualarınızda bizi unutmayın. Və salamu aleykum və rəhmətullahi və bərəkətuhu.